Azərbaycan dövləti Səfəvi dövlətinin banisi, qılıncı və qələmi ilə Azərbaycan tarixində dərin iz qoyan, Azərbaycan türkçəsini dövlət dili səviyyəsinə qaldıran, lirik və epik janrlarda gözəl əsərlər yaradan böyük şəxsiyyət Şah İsmayıl Xətai. O, 1487-ci ildə Ərdəbildə Şeyx Səfiyyədinin nəslindən olan Şeyx Heydərin ailəsində dünyaya göz açıb. Ana-babası Ağqoyunlu dövlətinin hökumdarı Uzun Həsən idi. Babası öləndən sonra Ağqoyunlu şahzadələr arasında hakimiyyət uğrunda savaş başlayıb. İsmailin atası Şeyx Heydər Şirvanşahlarla müharibədə öldürüləndən sonra həyat yoldaşı Aləmşah bəyim övladları ilə birlikdə İstəxr qalasına salınıb. İsmail həbsxanadan azad olunandan sonra Lahicanda görkəmli alim Şəmsəddin Lahicidən ərəb, fars dillərini öyrənib, müxtəlif elmlərə yiyələnib. Onun at çapmaqda, qılınc oynatmaqda, igidlikdə, məclislərdə söz deməkdə, sərkərdə kimi tayı bərabəri yox idi. İsmail hakimiyyət uğrunda mübarizəyə kiçik yaşlarından başlayıb. Atası və qardaşı Sultanəlidən sonra Qızılbaşlar hərəkatına başçılıq edib. 1499-cu ilin avqustunda Lahicandan Ərdəbilə yola düşəndə cəmi 12 yaşı var idi. Şərurda Ağqoyunlu hökmdarı Əlvənd Mirzəni məğlubiyyətə uğradaraq Təbrizdə özünü şah elan edib. Beləliklə, Azərbaycan Səfəvilər dövlətinin əsası qoyulub. Şah İsmayıl hərbi yürüşlərini uğurla davam etdirib. Səfəvilər dövlətinin sərhədlərini xeyli genişləndirib. Lakin qüdrətləndikcə, Osmanlı İmperiyası ilə münasibətlər kəskinləşib. İki türk dövlət arasında yaranan gərginlik 1514-cü ilin avqustunda Çaldıran düzündə qanlı döyüşlə nəticələnib. Şah İsmayıl məğlubiyyətin acısını ilk dəfə Çaldıranda dadıb. Bu məğlubiyyətdən sonra Şah İsmayıl hərbi yürüşlərini dayandırıb, ömrünün qalan hissəsini mədəniyyətin inkişafına, ölkənin abadlığına həsr edib. Şah İsmayıl Xətai bədii yaradıcılığa yeniyetməlik dövründə başlayıb. Əsərlərinin çoxunu ana dilimizdə yazıb. O, Dəhnamə poemasını, Nəsiyyətnamə məsnəfisini qələmə alıb. Divanına əruz vəznində yazılan qəzərlərlə yanaşı ilk dəfə heca vəzni nümunələri, qoşma, gəraylı və bayatlılar daxil edib. Xətainin şiirlərində Azərbaycan dilinin şirinliyi, gözəlliyi daha çox qabarıq hiss olunur. Şair ruhlu qüdrətli hökmdar 1524-cü ilin 23 mayında 37 yaşında vəfat edib.